الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين أبي القاسم محمد المصطفى وآله الطاهرين. اللهم صل على محمد وآل محمد. تشكر لله نرحلنا سوسنا جزل أهل بيت شأننا كلمات دينا adlarının yaşanmasında faaliyetleri var, sağ olsunlar. Allah əcirlərin qul eləsi. Və müminlər də sağ olsunlar, belə məclislərdə iştirak edirlər. Əhl-i Beyt məclisinin gücünü, qüdrətini, böyüklüyünü, əzəmətini göstərməsində bir yeri qaraldırlarsa, onların özünün də böyük savabı, əcri var. Allah hamımızı müvəffəq eləsi. Mən müxtəsər bir məsələyə işarə eləmək istəyirəm. Bəyimizlə mənim xüsusi tanışlığım yoxdur. Onun təqvasının, imanın, inşallah onun yaxın dostları, onunla ilə oturub duran insanlar şahidlik eləyə bilərlər. Amma mənim diqqətimi atasının xeyirduası dəlb elədi. İstəyirəm bu xeyirduaya bir haşiyə vurum. Allah Subhanahu Teala Kur'an-ı Kerim'de buyurur. Kehf suresi 52. ayenin bir parçası olmalı. Allah Teala buyurur. Bismillahirrahmanirrahim. Ve kâne ebûhuma salihem. Bu hadiseni bilirsiniz. Elə bir iki yetim uşaq olur. Atalarından onlara miras xəzinə qalır. Həmən o xəzinə də ataları elə planlaşdırıb ki, divarın altında qazıb bastırıb ki, mən dünyamı dəyişsəm də o dəyərli, qiymətli əşyalar üstü örtülü qalsın. Bu uşaqlar ayə də belə deyir, əşud dəhuma, hər dubuluğa yetişən bir növ ağılları kəsən müddətdə bu xəzinəyə yol tapa bilsinlər. İki yetim uşaq, dünyada nə qədər yetimlər var. Allah hamısı hifz əmanda saxlasın. Vəhi, amin. Diqqət cəlb edən məsələ odur ki, Allah Teala iki yetimin işinə xüsusən Allahın zamanəsində ən böyük olan iki vəlisin qarışdırır. Mən tam araşdırma aparmamışam. İnşallah Allah müvəffəq eləsi. Vəhiyyəni. Bu məsələdə biraz incəliyi var. Ki, o iki yetim kimdir? O divar nəyin divarıdır? Və onların atası Salihdir. Bu kimlərdən danışır? Yəni, 100% yəqinim var ki, iki adi yetimdən danışırdır. Yəni, mümkün deyir ki, iki adi yetim və onun xidməti üçün Ulul-Əzm Peyğəmbər gəlsin və onu ilə bir Allah vəlisi gəlsin, nə qədər yetim var ki, niyə onların işinə qarışmırlar? Niyə onların adı, məsələn, digər ayələrdə başqa yetimlərin haqqında bir mövzu açılır? Məhz bu ayədə iki yetim və onların atasının salih olması, divar və divarın altında xəzinə. Burada yəqinim var ki, başqa adi yetimdən, adi xəzinədən və adi bir evin divarından yəqindir ki, danışılmır. İnşallah Allah müvəffəq eləsin, bir şey əldə edə bilsəm, bütün möminlərdən görüşəcəm. Amma ibtidai mən bu zahiri adi yetim kimi qəbul edə bilmirəm. Misala misal olaraq deyə bu mövzuya toxunacaq ki, bəyimizin atası adətən toylarda xeyrdua verərdir. Valideyn öz oğluna xeyrdua verir. Razı qalsa da, qalmasa da. Toydur, eləməlidir. Cəmatın içində deməyəcək ki, ay cəmat, boş gəlməsiniz, amma mən oğlumdan narazıyım. Bunu heç kim eləməyib, eləməzdir. Amma xeyrduadan əlavə, atanın, məsələn, xeyrduasında razının bilməsi ki, Kərbəlayı yaxşı olandı, çox xoşuma gəldi ki, atası evladının salihliyinə şahidlik edir. Və evlad
Bu ayə təzə qurulan ailənin bir növ başçısıdır, atasıdır. Ata şahid durur ki, evladım salih bir bəndədir. Və evladın da salihliyi öz zürriyyəsinə böyük təsiri vardır. Atanın salihliyi Allahın qayğısını evladlar üzərinə də cəlb edə bilir bu Quran ayəsinə əsasən. Arzum, duam, istəyim budur ki, Allah Taala burada cəm olmuş bütün şeyət əmir-əl-müminini hər hansı bir ailənin salih başçılarından qərar versin. Vahiy, amin. Onun salihliyi kölgəsində də zürriyyəsi, evlatları xeyir, bərəkət görsün. Vahiy, amin. Allahın rəhməti onların üstünə əsir olmasın. Vahiy, amin. Hamımızı Allaha tapşırıram. Allah hamımızı müvəffəq edəsin. Vahiy, amin. Allah zikrini Muhammed var. Allahümme salli ala.